ki beş ondan nə iş plan çəkirlər. Mənim başım çıxmır. Nə plan çəkirlər ondan mən bilmirəm. Gün-gündür biz oturduq gözləyirik ki, bir dəfə Baqanlı daşaltı 10 də nə evi biz ala bilmirik. Biz Azərbaycanın 7 milyonluq adam bir dəfə daşaltını ala bilmirik. Onda biz niyə lazımıq? Bir dəfə bir də onun televizorunda ki, biz niyə lazımıq? Əgər Luboy menə çətənlər gəlmişdi bura. Görürsən mən başa sürəm. Bu texnika ilə Şuşada olan texnika ilə biz soqdan daşaltında Şuşanda daşkentdə daş alçı idi. Bir dəfə daşaltını alçılıq daş bücəti ilə ketdə oturardıq. İkinci 28 may biz Stepanakertdə oturardıq. Onu eləməzdə. Demək, onda Qarabağı satıblar özləri istəyirlər. Amma fakt düşdü. O yerli cəma düşən cəmatə bilirdilər ki, hücum olacaq. Onlar səhər saat 6-da qaçırdılar. Yeri batılınan bir bəzlə diməcə meşə çaqqalısı olmaz. Çoxu qalmışdı. Çoxu yəni bəzləri qalmışdı. İmin bizim batalyonu top heç vaxt tutmur. Elə bir pozisiya seçmişdik ki, tanklar da orada saxlıyıdı. Özünüz yaxşı bilirsiniz. Açıqla televizora deyim mənə. O yeri imin açıq ələ vurduqlar ki, əlbəttə ki, oğuçların içindədir. Biz məcbur olduq bütün qırağdaşı cəmaatı yığdıq padvala, özümüz padvalda otururduq. Ermənlər bizi öz torpağımıza yer vermirdilər. Biz özümüz padvallarda otururduq. <laughs> padvallarda otururduq ki, ləç bir erməli diyansın, biz öz millətimizi çıxardaq bayraq. Məcbur olurduq ki, ora bura dağdaq ki, ləç belmənlərə heç nə qəmin alırdı ki, ermənləri heç nə qalmıs. O deyəndə mən inanmıram. Didlər daşaltı 3 mıx var. Bir dəfə pozidə dilər ki, ə, qayadır. Ora partasa hə, daşaltı nədir? 5 dağın içində qəvə də daşın altında. Hələ-hələncik -həl götürərdik biz daşaltını. Onu eləmirdilər bizim patpatkoniklə. Bilməm nə fikirləşirlər. Bu zvanı alıb insan. Bu. Hə, ayda... Ya zünə bunu, ya söndürsən, niyə bilməm mənim. Göstərin dünüz ora. Nə üçün bilməsin cəmal? Bunu göstərin ki, dedilər ki, 1000 alıb ayın beşi daşaltı da qalacaq daşların altında. Daşaltı da bizimçəndir, bizə paşkuron deyil. Biz onu saxlamaqmalı idik. Konçu bilmə bütün düyən on seymlə nə ediriz biz də onu seyimləyirik. Aşkarlıq deyil başa düşünsən. Daşaltı ayın 5-i gəldi, olmamadı. 6-sı gəldi, olunmadı. 7-si, aba şur, haçan olunacaq bu daşaltı? Tankları çıxadıblar, necə deyim sənə, qoyurlar pozisiyaları. O vaxt düşürtdü tankı ki. Tanka nə yağ tökmək oldu? İndi bilmən tank ordadır, tankda 20 litr yağ qalib yoxsa 10 litr? Bu tankda elə bir şey sistemadı ki 72. Bunda bir dənə şey xarab, bir dənə şey düz qurşat eləmir, o heç bir işləmir. Və bu Allah şükür mən özüm 55-54 olmuşam. 70-ni təzə öyrəgəmişəm. Amma 100-kə, üçü navoç cik edə bilirəm mən. Şükür Allah, Albertin yazığı, rəhmətə gedən o söy mə onun yerinə otururdum Albertin yerinə. Navoç cikli. Mehərət çünki çoxdur burada. Allaha məcəllə çox görməsin onları. Elə Lilib sağ-salamat da çatağa. Amma mən inanmıram. Əgər kömək gəlməsə, pulnu göy göydən bir tələbətlər pulnu qalxıb vurmasalar, imin olan pozisiyaları Sonra tankla bir dələ də yolumuz qalıb bizə şüşün yol. Onlar Qızılıdaşda tutublar, daşaltında, qabaqdan da. Üç tərəfdən bizi vuracaqlar. Bax, pisə biz 2 dənə tankı çıxadaraq, 2 də 3 dənə, dənə BMP-miz var, çıxadaraq. Biz